da danışdıqlarımız efirə verildi. Alın alın, sizə müraciətimiz ondan ibarət. Günün əsas olaylarına bir yerdə nəzər salacaq. Xəbərsiz başladı. Hər vaxtınız xeyir olsun. 050-753-87-89 aktivdir. Müraciətlərinizi ünvanlayın. Xəbərsiz başladı. Gəlin gün ərzində baş verən əsas olaylara bir yerdə nəzər salaq. ...050-753-87-89 ixtiyarınızdadır. Çəkin, göndərin, yayımlayaq. Çəkərkən ünvanı qeyd etməyi unutmayın. Görək vətəndaşlarımız nələri göndərib. Salam, mənim şikayətim Naibova İsmira Şahin qızındandır. Bu xanımı mən təsadüfən qadın dükkanı, geyimləri dükkanımız var, oradan tanımışam. Bizdən bir-iki dəfə geyim alıb, özünü inandırıb, 8 aydır getdi, gəldi, yəni az miqdarda mal aldı, pulunu ödədi və sonunda mənə dedi, qızılalı birisi olmuşam, mənim də o məqamda oğlum xərçəng xəstəliyinə tutulubdu. Qohum əqrabadan qızılı hamı kömək elədi ki, mən uşağımı Almanya aparacaqdım. Mənə dedi ki, mən satanıyam, götürdü, o da bir dəfə, iki dəfə gətirdi, ondan sonra bir xanım da gətirdi. Sadə Gül adında xanım ki, bu da mənim dostumdur, çox doğru bir xanımdır. İkinci dəfə o da gəldi, məndən götürdü. Çox alçalıcı formada məni təhqir edir ki, axırda qayıtdı, mənim fikrim səni aldatmaqdır. Mən məcbur oldum, o sürüncü bölməyə mən bunları verdim. Özlərində etiraf kağızları var, ikisi də gəlib etiraf ediblər ki, həqiqətən... Sadə Güldə o da 26 min manat mənə borcları var. Yəni tədqiqatçı Asiman baxır bu işə və orada iş donduruldu, 3 ayda gedir, mənim oğlumun vəziyyəti ağırdır, mən bu pulu ödəyə bilmirəm, uşağımı həkimə apara bilmirəm, tanımış bir müğənninin qapı qonşusu onun vasitəsindən tanımışam, lazım olar adını da çəkərəm, o da gəldi ki, yaxşı deyir, almışsan qaytar. Dedi, sabah qaytaram, bugün qaytarıram, ondan sonra mənə qaydı ki, Allah elə bilir, sənin oğlum bugünə düşübdü. 34-cü bölmədədir işim, verdilər, getmişəm, iş donduruldu, sonra verdilər Xətay rayon polis idarəsinə, ora getdim, dedilər, verilib prokurorluğa, ora getdim, oradan gəldim bura. Yəni, qaçıram, mənim işimə baxan yoxdur. Yəni, bilmirəm, mən axır son düşündüm ki, üzümü tutum Amir Xəlilə, çünki onun proqramlarını çox gözəl izləyirəm, güvənirəm, yəni işıqlandıracağına da inanıram. Mən çox rica edirəm, yəni mənim işimi uzadılar, mənim uşağımın vəziyyəti günü-günün ağırlaşır. Mən çox çarəsiz gəlmişəm. Salam, mən sizi salamlayıram. Bu kadrlar Gəncə şəhəri, Marasa bağı 10-cu binanın qarşısında olan futbol meydançamızdır. Hal-hazırda deməli, Sama 4 MDK 5 illik buranı icraya götürmüşdü və burada bina tikmək istəyirdi. Biz sakinlər də yəni bunun aleyhinə çıxaraq hal-hazırda deməli stadionumuz gördüyünüz kimi yarımçıq olaraq sökülübdür, ancaq tam öz həllini tapmayıbdır. Mən də bu bu çəkilişi deməli kanallar vasitəsilə müraciət edirik ki, bizim bu stadionumuzun bu yerdə qalan hasarı sökülsün və burada biz deməli yenidən ağac əhmə kampaniyasına başlayaq. Mən burada 40-ə yaxında yaşayıram, buranın sakiniyəm. Bu Mahrasa bağında futbol meydançası demək olar ki, burada 30-dan yuxarı bina var. Cəmi cümləsən bir dənə futbol meydançası var. Onu da ev tikmək istəyirəm. Bax, bu tərəfi çəkinən bütün ağaçları
söküb dağıtdılar. Bura bütün quru qaboy belə tikib ağac əkmişdi. Sulanırdı yaxşı, amma gəldilər bu hasarladılar. Bu da bərbad günə düşdü bu ağaclar. İndi biz istəyirik onları təzdən əkək. Xahiş edirik bizə kömək edin. Lazım yerlərə tapşırsınlar ki, bu hasarları gəlib söksünlər. Dəmir dümürlərini yıxışırıb aparsınlar. Biz də çox minnətdar olar. Zeynal Abadi Nurəddin oğlu, 10-cu binanın sakiniyəm. Özüm də müharibə veteranı kimi. Burada idman meydançası 4 binanın 300 dənə ailə yaşayır. Hal-hazırda bu uşaqların özünün haqqı olmalıdır, bu stadion park olmalıdır. Bəli. Biz çox xahiş edirik, sökülmüş bu futbol meydançası bərpa olsun. Çox təəssüflər olsun ki, hələ də bir nəticə yoxdur. Xahiş edərdik ki, bizə köməkli göstərəsiniz. Mən hazırda burada qarşısına durduğum Saatı rayon Nəsim kəndində yerləşən tibb məntəqəsidir. Bu o tibb məntəqəsidir ki, əvvəl bura 5-6 ətraf kəndlərə xidmət edirdi. Burada hərbi şərait var idi və həkimlər də var idi. Buradan rayonda həkim çatışmazlığı olan sıra həkimlərimiz çoxun rayonuna apardılar. Burada yenə də həkim çatışmazlığı var və bir də buranın tikilmə, istismar müddətinə baxanda deyərəm ki, bəlkə də belə götürsən, yeganə bura tibb məntəqəsidir ki, bu cür hələ belə qalıb. Amma bir şey də xatırlatmış ki, bunun üstünün damı olduqca bərbat vəziyyətdədir. İçərisində də ki, invertorlar indiki standarta uyğun deyil. İçərisinin laboratoriyasını və o divanı, döşəkləri, bir əşyaları, bir sözlə, ümumiyyətlə, invertorlarını dəyişmək üçün Səhiyyə Nazirliyinə və əlaqədar qurumlardan xahiş edirəm ki, buranın öz nəzarətinə götürüb yaxın günlərdə, özümüzə gələn ilin ilk aylarında bura vəsait ərsində bura, çünki 4-5 kəndin yanını belə götürəndə 12 min sakinə xidmət edən bir tibb məntəqəsidir. İstəyirəm ki, bununla bağlı bir lazım yoxsuz götürsünə buranın üstünün damının dəyişilməsi və içərisinin bir çox invertorların dəyişilməsində kömək etsinlər. Çox sağ olun, var olun. Amin müəllim, salam. Bu sizə çəkim atmağın məqsədi odur ki, Şabran 500-lar Rəsulza küçəsi. Bunun günü babıdır. Nə gündədir, nə asfaltı var, nə qravili var. Bu da ki, bizim məhləmiz. Valla, nə gündə maşın keçə bilmir, piyada keçə bilmir, meş edəmir. Ay, günümüzə baxın. Valla, məhlə püskürdədir. Məhlə püskürdə. Bu da ki, buralar. Yəni ki, belə olmazlar, baxmırlar konkret. Nə icra baxır, nə icraya köməkçiləri baxır, nə şəhər səviyyəti baxır. Bax belə əziz tamaşaçılarımız, xəbər sizin bugünə olan buraxılışı da yekunlaşdı. Mən isə sizinlə Gəl Danış sosial kriminal layihədə görüşəcəm. Salamat qalın.